Pasiyentimizə vaginoplastika əməliyyatı icra edirəm. 4 doğuş etmiş qadındır. Vaginoplastika və labioplastika əməliyyatları icra edirik. Xanımın dediyim kimi 4 doğuşu olmuşdur. Ön, arxa divar sallanmaları kimi şikayətləri var idi, narahatçılıqları var idi. Hamısını bərpa edəcəyik. İnşallah ki, nəticə ürəyincə olacaqdır. Bizdə vaginoplastika ən müasir üsullarla həyata keçirilir. Pasientlərimiz səhərsi günündən etibarən otura bilir. İş xanımları bir neçə gün sonra iş həyatına geri dönə bilir. Təşəkkür edirəm. Əməliyyatı bitirdik. Vaginoplastika, labioplastika əməliyyatları icra etdim. Pasientimin istəklərini nəzərə alaraqdan hər şey gözəl bir şəkildə bərpa olundu. İnşallah ki, hər bir şey ürəyincə olacaqdır. Təşəkkür edirəm. HCC Cliniva Hospital. Sağlamlığınızı bize itibar edin.